Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramına əsasən mühüm layihələr reallaşdırılacaq. Nazirlər Kabinetinin təsdiqlədiyi sözügedən dövlət proqramının 2023-2024-cü illər üzrə təfsilatlı tədbirlər planında da bu layihələr öz əksini tapıb. Planda gələn il Naxçıvan şəhərində tramvay xəttini layihələndirilməsi də nəzərdə tutulur. Yeni hibrid mühərriklər, yəni yanacaqla və digər alternativ bir növ ilə, eyni ilə də tam elektrik nəqliyyat vasitələrinin, elektrik mühərrikli nəqliyyat vasitələrinin dünyada yayılması bugün geniş fürsət almışdır. Və həmin planda diqqət yetirsək ki, Naxçıvan Muxtar Respublikasının bunun xüsusi bir əhəmiyyət kəsb elədiyini, xüsusi bir yer aldığını görmüş olarıq. Belə ki, ölkəmizə gələn elektrik mühərrikli nəqliyyat vasitələri üçün müəyyən verici gömrük rüsumlarının azaldılması, digər işlərin stimullaşdırılması həmin planda öz əksini tapmışdır. Həmin hibrid nəqliyyat vasitələrinin ölkədə geniş yayılması müəyyən digər yollar da açır. Bunlar üzrə mütəxəssislərin yetişməsi, avadanlıqların olması və s. Və bu anda digər sistəsə görərik ki, eyni ilə həmin planın təhsil aid olan sistəsində müasir dövrə aid olan peşələrin peşə təhsil qurumlarının yaradılması, o peşələrin insanlara öyrədilməsi və bu cür kadrların hazırlanması da artıq ortaya çıxmış olur. Bu da eyni ilə həmin planda öz əksini tapmışdır. Və ən çox bizim üçün, Naxçıvan əhalisi üçün yeni olan tramvay xətlərinin qurulması da həmin planda nəzərdə tutulmuşdur. Nəzərə alaq ki, tramvay xətləri, müasir tramvay xətləri Sovet dövründəki tramvay xətlərindən fərqli olaraq daha müasir tipli, komfortlu, sakit, rahat, daha sürətli bugün qurulur. Buna diqqət yetirərsək, heç bir ekoloji baxımından zərəri olmayan bir nəqliyyat vasitələrindən nəql etmə, daşınma həyata keçiriləcək sərnişinlərin daşınması. Bu ekoloji baxımından yararlı olmaqla da yanaşı insanlarımızın daha müasir nəqliyyat vasitələrində, tramvaylarda hərəkət etməsinə daha rahat nəqliyyat vasitəsində hərəkət etməklərinə malik olacaqlar. Həmçinin gedişləri məntəqələrə tez satacaqlar və bundan əlavə nəzərə alsaq ki, bu layihə yenidir və yeni marşrutlar açılacaq. Deməli, yaşayış məntəqələrində daha çox yaşayış evlərinə, sahələrinə yaxın yeni marşrutlar yaranacaqdır. Bir də bir məsələyə diqqət çəkmək istəyirəm ki, müasir avtomobillər deyir ki, ən sonu bu elektrik mühərrikli avtomobillərdir bu sahədə. İndi nəzərə alsaq ki, bunun Muxtar Respublikamıza gəlişi, bayaq da qeyd etdiyim kimi müasir avadanlıqlarla təchiz olunması və yeni şirlərin açılması, yeni iqtisadi sahələrin yaranmasına səbəb olacaqsa, eyni ilə də həmin elektriklərin, elektrik akkumulyator bateriyalarının doldurulması üçün müəyyən məntəqələr yaradacaqdır. Və dediyim kimi, bu böyük bir layihədir. Biz yaşadıqca bunların hamısını görəcəyik. Bunlar hamısı xidmət edir bizim insanların rahatlığına və ekoloji təmizliyə. Günümüzdə Avropanın elə bir tarixi şəhəri yoxdur ki, orada bu nəqliyyat növündən istifadə olunmasın. Bu şəhərlər sırasına qoşulacaq Naxçıvanımızın sakinləri bu yeniliyi maraqlı fikirlərlə qarşılayırlar. Biz yaşlı nəsildik, biz istifadə eləmişik. Yəni Bakı şəhərində ondan istifadə eləmişik. Gözəl nəqliyyatdır. Eşitdiyimizə görə bizim Naxçıvan şəhərinə də istəyirlər tramvay xətti çəkilsin. Çox gözəl olardı ki, ona görə ki, Bakıda da belə bir vaxt ilə tramvay xətti olmuşdu. Biz istifadə eləmişik. Ekoloji cəhətdən çox sərfəli və ekonomi cəhətdən də çox sərfəlidir. Minnətdar olaraq ki, tezlikdə bizim Naxçıvan şəhərimizdə belə bir tramvay xətti olsun, cəmaatın ruhu yüksəliyə daha da yüksəlsin. Hər halda cibimizə yaxşı dərəcədə köməkliyi dəyər, həm də insanlar çox gözləməz, işə yubanmaz, məktəbə uşaqlarımız yubanmaz, universitetə tələbələrimiz yubanmaz. Yaxşı olar hər halda. Ümumiyyətlə minmək istəyərdim, Naxçıvanda doğmaq çox gözəl bir şeydir həqiqətən, çox sevinərik. Bəli, maraq dairəm çoxdur. Olsa da minərdim sevə-sevə və belə də görsən ki, Azərbaycan daha çox inkişaf edir. Bu isə mənim sevincimdir. Tramvay ümumiyyətlə yaxşı elə bir nəqliyyat vasitəsidir. Mən çox istifadə eləmişəm Bakıda, hə. Onun həm xətti ayrı olur, bu nəqliyyatlar o qədər maneçiliyə olmur. İndi bilmirəm, onun qiyməti də bu birisilərindən ucuzu delə bilə. Hər halda mənə gəlir ki, çox yaxşı olur. Tramvayda Bakıda istifadə eləmişəm, amma burada olsa daha yaxşıdır. Amma mən böyük ehtimalla ümid edirəm, bir şəhər ətrafı olacaq, yaxud da deyilənlərə görə gələcəkdə bazar hamısı köçürüləcək şəhər kənarına. Elə olsa daha gözəl olar. Çox xeyirli bir şeydir, rahatlıqdır. Naxçıvan əhali üçün çox rahat bir şey olacaq. Həm qənaət, həm ekonomdur, həm necə deyim, rahatlığa görə
Çox rahat olacaq, yaxşı olacaq. Daha qənaətbəxş olar əhalinin rahatı üçün, həm sərfəli, həm hamı rahat istifadə edə bilər. Əhali məsələn bəzən olur ki, gecikmələr baş verir dərslərə, tələbələr daha çox sərf edəcək məsəl üçün. Çox gözəl təşəbbüsdür. Mən bu başdan deyim ki, sevinərəm. Həm insanlara, yəni mən yaşda olan insanlara keçmişi xatırladar. Bu da dövlətimiz üçün ən böyük qələbədir ki, keçmişi insanlara yaşatmağı bacarır. Arzu edirəm ki, bundan sonra tək tramvay yox, hər gözəl şey bu Naxçıvan üçün yaraşır və olsun. Tramvay insanların gediş-gəlişi üçün də çox gözəl bir nəqliyyat növüdür. Yəni onlar o nəqliyyat növündən sərbəst, rahat gəzib istifadə edə bilərlər. İnsanlar var ki, yəni avtobuslarda onlara olunan yəni tələbatla tramvayda olan tələbat başqadır. Yəni həm də maraqlı bir şeydir. Yəni insanlar üçün gözlənilməz maraqlı bir hadisədir bu. Bunun üçün mən sevinirəm həqiqətən də. Dünən internetdə oxudum ki, belə bir təşəbbüs var. Qoşa xətti üzərində sakit hərəkət edən tramvaylar kiminə görə daha rahat, kiminə görə ucuz, kiminə görə daha təhlükəsiz, kiminə görə ekologiyanın dostu, kiminə görə isə nostalji hisslər yaşadacaq nəqliyyat vasitəsi kimi dəyərləndirilir. Tramvaydan istifadənin üstünlükləri isə hədsizdir. Tramvayın istismarı digər ictimai nəqliyyat vasitələrinin istismarından xeyli ucuz başa gəlir və istismar müddəti daha uzundur. Tramvaylar bir saatda avtobusdan iki qat artıq sərnişini daşımaq iqtidarındadır. Bundan əlavə, günün pik saatlarında tramvaya əlavə vaqonlar qoşmaq mümkündür. Ən başlıcası, tramvaylar havanı çirkiləndirmir, ətraf mühitə mənfi təsir göstərmir. Qeyd edək ki, tədbirlər planında Muxtar Respublikada elektrik mühərrikli və hibrid nəqliyyat vasitələrindən istifadənin stimullaşdırılması məqsədi ilə vergi gömrük güzəşlərinin tətbiqi, ekoloji təmiz və təhlükəsiz nəqliyyat vasitələrindən istifadənin artırılması, elektriklə işləyən nəqliyyat vasitələri üçün doldurma məntəqələrinin qurulması da planlaşdırılır. Şəfa Səfərova, Xanım Rüstəmzadə, Rahib Babayev, NTV Xəbər.